Müqəddəs Ramazan ayını geridə qoyduq. Oruç tutduğumuz bir ay bizə yalnız mənəvi deyil, həm də fiziki baxımdan çox gözəl təsir etdi, əziz izləyicilər. Müasir terminlən desək, bu bir ay bədənimizin detoks olduğu bir dönəm oldu. Bəs Ramazandan sonra oruç tutan insanlar əvvəlki qida rejiminə, qida rasionunu necə qayıtsın, necə bərpa etsin? Səhhətimizdə hər hansı bir təzad yarana bilər, yoxsa yox? Bu sualları biz qərara gəldik ki, qonağımız həkim dietoloq Şofa Yadigarovaya ünvanlayaq və o bugün hal-hazırda ATV Səhər studiyasındadır. Hoş gördük sizi, Şofa xanım. Xoş gördük. Necəsiz? Sizlərə də xoş əhval-ruhiyyə arz edirəm. Və bugün dəvət bizə görə sizə təşəkkür edirəm. Heç əli boş gəlməmişsiniz. Yox, yox. Mən hər zaman bilirsiniz ki, əli dolu gəlməni sevirəm. Biz bildiyimiz qədəri ilə bugün ATV Səhər izləyicilərinə Şofa xanım özəl bir, belə bir ifadə var, min bir dərdin dərmanı. Bax, o min bir dərdin dərmanı olan smuzini hazırlayacaq. Gəlin təklif edirik ki, o smuzinin tərkimində nə var, necə hazırlamaq lazımdır? İlk olaraq ondan başlayaq və hazırlıq müddətində də həm suallarımızı cavablandırın, həm də ki, biz onun hazırlığını görək. Demək ki, bugün bizdə burada nədir? Bir çox insanlar sual verir ki, necə eləyək ki, metabolizmamızın çalışması artsın. Eyni zamanda necə eləyək ki, kilolarımızdan azad ola bilər? Təbii ki, hal-hazırda oruçluq bitdi və bəzi insanlar, insan var kilo verib, insan var kilo alıb. Bu, normal bir şeydir və bu smuzi neynəyəcək? Bu, həmin immun sistemini artıracaq. Ən əsası burada nədir? Bizə oruçluqdan sonra artıq bir aydan çoxdur biz detoksdaydıq. Buna deyərdik, belə razqruska zamanı idi və biz birdən-birə nə etməliyik ki, orqanizmi bərpa olsun? Və bunun üçün bağırsaq floramızı bərpa etməliyik. Bunun üçün də bizdə burada ilk dəfə onu da vurguluyoruz. Olub ki, sizin efirinizdə bunu açıqlayıram. Üzüm çərdəyinin tozu. Bəzi insanlar deyəcək, üzüm çərdəyinin tozu nəyə faydalıdır? Amma onu vurguluyum ki, bağırsaq floramızda belə bir bakteriya var. Alimlər kəşf verir ki, hansı ki, məhz insanlarda arıqlamaya cavab verir. Məsələn, hansı ki, insan arıqdır, yəni formadadır, o bakteriya hədən artıq çoxdur. Kimlər ki, kiloludur, onlarda o bakteriya çox az miqdardadır və o bakteriyanı artırmaq məhz o bakteriya artırmaq üçün üzüm çərdəyinin tozu. Bu üçün bizə bir də burada reyhan toxumu. Biz bu üzüm çərdəyinin tozunu apteklərdə tapa bilərik. Apteklərdə yox, müəyyən ağazalar var, harada ki var. Mən İnstagram səhifəmdə o linkini qoyaram. İstəyənlər tapa bilərlər. Və reyhan toxumu. Baxın, bir çox insanlar hal-hazırda məsələn, çiya toxumu, kətan toxumu və s. toxumlara üstünü verir. Amma bu reyhan toxumu mən düşünəm ki, mən İlk dəfədir mən bunu başladım istifadə etməyə və çox gözəl nəticə aldım. Və belə bir toxumdur, reyhan toxumu göstərə bilərsiniz. Bu da üzüm çərdəyinin tozudur. Deməli, üzüm çərdəyinin tozu polifenollarla zəngindir. Hansın ki, həm antioksidantdır, yəni onkoloji xəstəliklərin qarşısını alır və təbii ki, immun sistemini artırır, cavanlıq verir, kollagenin ifrazını artırır. Bu da çox önəmli də arıqlama dövründə ki, dəridə sallanma olmasın. Və bağırsaq floramız normal çalışsa, Kamran, təbii ki, biz kilolardan azad olacaq. O insanlar var, gəlir, soyuducunu açır, ürək nə istəyir, tapa bilmir nə istəyir. Bu nədən irəli gəlir? Çünki bağırsaq flora normal çalışmayanda, bizim qəbul etdiyimiz yeməklərdə olan mikroelementlərdir, vitaminlərdə normal şəkildə sorulmur. Necə yeyirik, elə də xaric olur. Onun sorulması üçün məhz bu bakteriyalar intensiv sürətdə sintez olunmalıdır ki, biz normal arıqlayaq. Onda deyirsən, çoxumuzun bağırsaq florası düzgün çalışmır. Əksər insanlarda, dəyinin tozu metabolizmanı sürətləndirir, yoxsa həm də ki, həzmi asanlaşdırır? Üzüm çərdəyinin tozu, baxın, bağırsaq floramız normal, bifida, lakta və s. bakteriyalar normal çalışmasa, biz heç vaxt kilodan azad ola bilməyəcək. İnsanda köp varsa, heç vaxt kilo verə bilməyəcək. Və qəbzlik varsa, kilo verə bilməyəcək. Həzm eləmə prosesi pozulubsa, kilo verə bilməyəcək. Bunun üçün kefir götürürük. Düzü burada, mən hər zaman deyirəm, mən lightlara önəm vermirəm. Light ağartıları, yəni tam yağsız mən buna icazə vermirəm, məsləhət də vermirəm, onu da vurgulayacağım nəyə görə. Biz götürürük adi kefiri burada, bunu öncədən hazırlayırıq, axşamdan da hazırlaya bilərsiniz. Bunun üzərinə həmən bu üzüm çərdəyin tozu bir çay qaşığı. Elə mən səhər yeməyimi çatdırmamışam yeməyi. Burada elə bunu dadına birikdə birgə baxarıq. Üzüm çərdəyin tozu bir çay qaşığı reyhan toxumu. Reyhan toxumu çox gözəl effekt verir. İnanın, həmi toxuluq hissi verəcək, həmi biotinkdən, selenlən, vitaminlərlə zəngindir, həmi sizin kollagenimizin ifrazını artıracaq və burada keçi buynuzun tozu.
tozu, keçi buynuzun tozu həm şirniyyat təlabətini aradan götürür, darçın tozuna qarışdırmışam bərabər. Ki insulin dirençliyi də aradan götürürsün, keçi buynuzu həm immun sistemini artırır, həm eyni zamanda toxluq verir, həm də insanlar var ki şirniyyat istəyir, onu aradan götürür. Yarım çay qaşığı darçınlı keçi buynuzu tozu. Bundan gündə neçə dəfə istifadə edin? Bunu səhər yeməyinə istifadə edə bilərsiniz. Kəmran deyəcək, bəs mən niyə bunu istifadə eləmirəm? Aha, biz o etapa indi çatacaq. Burada bizdə malinadır. Nəyə görə mən bugün malinanı seçmişəm? Çünki malinanın ən aşağı belə götürsə qlikemik indeksi var və kilo vermə dövründə və ya formada olmaq istəyən insanlara aşağı qlikemik indeksi çox önəmlidir. Belə qarışdırırlar. Çox gözəl görsən. Bir 10 dəqiqə bu şişəcək. Bunu həftədə neçə dəfə içə bilərik bu qarışma? Bu səhər yeməyi kimi istifadə edə bilərsiniz. Hər gün eləyə bilərik. Bəli, səhər yeməyi məsələn çatdırmışsınız, siz səhər tezdən başlayır iş rejiminiz. Səhər bunu qəbul edə bilərsiniz bir səhər yeməyi kimi. Burada nədir? Burada kefirdir, yəni yoğurt əvəzi. Bu ağartıvızdır, kalsiyə zəngindir. Malina özü toxluq hissi verir və təbii ki bu toxumlar da çox önəmlidir. Onda biz bir neçə dəqiqədən sonra onun dadına baxarıq. Şafaq xanım, o bizim səhər yeməyimiz. Ümumiyyətlə oruc tutan insanlar bu bir aydan sonra xüsusi olaraq qida rasionuna necə diqqət ayırsınlar? Əvvəl deyək ki, 2 dəfə yeyirlər, sonra 3 dəfə, 4 dəfə yesinlər gün ərzində. Bu haqda məlumat istəyirik sizdən. Su balansı haqqında məlumat istəyirik. Ümumi olaraq xahiş edirəm. Çox gözəl suallara vurğuladınız, Kəbran. Və düşünürəm ki, izləyicilər buna çox diqqətlə qulaq asdılar. Çox önəmli olar. Çünki oruçluq bitdikdən sonra biz oruçluq zamanı 2 dəfə qidalanırdıq. Bir imsakda, bir iftarda. Və burada böyük bir fasilə idi də. Yəni bildiyinizə görə 8-16, yəni 8 saat yeyirik, 16 saat fasilə. Buna deyirlər interval aclıq dövrü. Yəni bu dünyada qəbul olub bir sağlam. Yəni burada nə baş verir? Məhz insan ac qalanda 16 saatdan çox insan ac qaldıqda bədəndə autofagiya deyən bir proses gedir. Adın gəzdiyinə baxmayın, mən onu çox sadə dildə izah edəcəm. Bu o deməkdir ki, bizim orqanizmada yaşama dövründə müəyyən zərəri hüceyrələr əmələ gəlir. Bu onkoloji hüceyrələrdə ola bilər, hansısa bir proseslər. Stresdə insan oksidləşir, bədən atidoza düşür və burada sərbəst radikallar əmələ gəlir. Bunlar da gələcəkdə müəyyən iltihab xəstəliklərə gətirir, çıxardır. Məhz bu dövrdə, autofagiya dövründə bu biz oruçluq saxlayırdı, bunlar məhv olur. Ona görə oruç tutan insanlara mən oruçluq bitdikdən sonra məsləhət görmürəm, başlasınlar 5-6 dəfə qidalansınlar. Ümumiyyətlə mən 5-6 dəfə qidalanmağı deyərdim, yox. Demirəm, müəyyən xəstəliklər varsa, məsələn, insan əməliyyatdan çıxıb, mədə xorası varsa və ya sairə pankreası varsa, o başqa məsələ. Bəzən deyirlər ki, tez-tez və az-az yemək lazımdır. Onda siz bunun tərəfdarı deyirsiniz. Mən ona yox deyirəm və mən illər boyunca, artıq mən 22 ildən çoxdur bu sahədə və buna yox deyirəm öz şəxsi praktikamla nəyə görə? Hər dəfə insan yedikcə, insan orqanizmasında insulin artır. İnsulin anabolik hormon olduğuna görə kilo almaq istəyən insanlar təbii ki, 6 dəfə qidalanmalıdırlar. Amma kilo vermək istəyənlər insanlar, əgər 6 dəfə qidalanacaq, onlar heç bir zaman kilo verməyəcəklər. Nə məsləhət görürəm? İnsanlar var ki, alma meyvə sevir də, məsələn, almadı və s. ya çərəzləri istifadə edir. Mən onu əsas yeməyin yanında yeməyə məsləhət görürəm. Şafaq xanım, mən təklif edərdim biz artıq bu səhər yeməyinizin dadına baxasınız. Kəmrə, siz səhər yeməyini yeyibsiniz, yemirsiniz. Bəlkə sizdən başlayaq, yoxsa mən özümü baxım? Zəhmət olmasa elə siz özünüz baxın istəyirsiniz. Biz artıq maskalan rubrikasından keçid almalıyıq, əziz izləyicilər. Biz sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, çox dadlı. Bir də mən də elə baxım. Nuş olsun sizə. Mütləq dadına baxacağım. Çox dadlıdır. Mütləq şəkildə biz bir növbəti o mərhələləri keçək. Mütləq şəkildə biz də səhər yeməyi yiyəcəyik.